neçə gün öncə saytlarda, internetdə yayılan videodan yəqin xəbəriniz var. Söhbət yəni intervyuda gedir və hər kəs o görüntülərin sizə aid olduğunu bildirir. Yəni demək olar ki, əsasında media nümayəndələr. Ümumiyyətlə bu barədə nə deyə bilərsiniz? Valla orada haradasa bir filipinli qadındır, onu qoyublar ora. Yəni gördüyünüz kimi mənim şəklimlə onun şəklini müqayisə ediblər ki, yəni o şəkildəki qadın mən deyiləm. Yəni bunu ancaq adama düşmənçilik məqsədilə eləyə bilərlər. Yəni mənim heç kəsə pisliyim olmayıbdır. Mən kiməsə pislik eləməmişəm. Ki biri gəlsin desin ki, bax bu xanım bizimlə məqsə pislik eləyibdir. Mənim bu insanların başına oyun açmaqla, nə bilim şər yoluna, pul qazanmaqla mənim işim yoxdur. Mən halal hümmət işləmişəm, hamı bilir ki, mən uzun illər nazirlikdə işləmişəm, uzun illərlə ticarətdə məşğul olmuşam. Kadrlar şöbəsində işləmişəm, rəis işləmişəm, hesablayıcı işləmişəm, ambardar işləmişəm, operator işləmişəm. Mən halal hümmət bir insanam. İndi təsə onun mənim adıma kimsə o məqsədən, hansı məqsədən yayıb, mən bilmirəm, özünə izləyici toplayır, yoxsa mənim adımı ləkəliyir. Yəqin ki, mənim adımı ləkəliyir. Mühafizə orqanlarına müraciət etmək işiniz var, yoxsa... Xeyr, mən müraciət eləmək istəmirəm, nəyə görə? Çünki o şəkili qoyublar, şəkildəki pülpünlü bir qadındır. Sadəcə olaraq söz yazıblar, sonra arxasından sözlər çıxır ki, bəs adı nədir, Maral xanım deyir ki, bəs bu mən deyiləm, yəni kimsə mənim sənətməmi, yəni reytingimə nəyə xəlal gətirmək üçündür. Elə deyirəm, yəni insanların gözündən, nüfusundan salır, hörmətsizlikdir yəni. Mən siz gördüyünüz kimi, heç kəs mən buralarda yaşayıram, deyəcəklər, heç tanımıram. Tanımaqdan tanıyırlar məni bir müğənni kimi. Kiminə soruşursan, tanıyacaq. Amma ki, heç kəs deyə bilməz ki, bu Maral xanımın nəsə burada bir artıq əksik hərəkəti olubdur. Mən uzun illərdə Nərmanovda yaşamışam. Nəsə o maşından düşür, bu maşından düşür, harisə gedir, gəlir kimdənsə. Mənim elə şeylərim yoxdur. Mən elə bir aləmdən uzaq adamam. Mən öz adıma, öz şəxsiyyətimə hörmət göstərmişəm. Bəlkə də bu sözlə söhbətə görə mən kimsə sevgi mənasından da görüşməmişəm ki, mənim ünvanıma söz gəlməsin. Amma ki, mənim adımdan kimsə bu cürə nəyisə yerləşdirmək internet səhifələrini. Bu, əlbəttə ki, mənə çox mənfi təsir göstərib, sinirimə təsir göstərib. Yəni, ayağımda elə bil ki, sinir ağrıları əmrə gəlibdir. Yəni, çox bunu görəndə çox əsəbləşdim ki, bu nə yəni, yazıdır ki, mənim adıma yazıblar oraya. Düzdür, arxasında elə bir şey çıxmır, amma yazı yazıblar. Yazı yazmaq istərsəmə çox adam onu bəlkə də oxumur. Elə başlarını oxuyur, o tərəfə fırlayır. Bəs həbsdən çıxandan sonra ümumiyyətlə saytlar, televiziyalarda olan belə deyək, jurnalistlərin sizə münasibəti, ümumiyyətlə cəmiyyətdə sizə münasibət necədir? Mən heç kəsdən yəni, pis münasibət görməmişəm sözün düzü. Hamı məni görən adamlardır, hamısı deyir, bəs çox şad olduq ki, siz azadlıqdasınız. Yəni, özünüzün bildiyiniz kimi, bütün jurnalistlər hamısı mənə zəng eləyib, məni təbrik eləyib. Yəni, buradan da bütün jurnalistlər, jurnalist heyətlə hamısına təşəkkürümü bildirirəm. Amma ki, o kim ki, onu qoyub ora, o kimsə özünü tanımır. Onun özünün videosunu çəkəsən, canlısını çəkəsən, qoyasan, görəsən ki, onun nə cürə əməlləri var. Elə deyilmi? O özünü geçsin, yaxşı tanısın, məni də tanısın, sonra mənim haqqımda nəsə yazsın. Bax, bu